Müddətdir ki, Qaya Əmlak şirkətinin imic reklamları gedir. Super, hə? İndi isə gəlin baxaq görə adi vətəndaş reklamlardan nə başa düşür. Salam, Aqsaqqal. Gəlin isə Qaya Real Estate haqqında məlumat verin. Qaya Real Estate? Yaxınlaşdım Qaya şirkətinə ki, Bakıdakı gözəl binaların birində ev almaq istəyir. Ürəyimə yatan mənzili tapana qədər məni gəzdir. Razılaşan kimi evin açarım verir. Halal da onlara. Əbcəd.